Salam dostlar. Bugünkü videomda sizlərə depressiya haqqında danışacağam. Depressiya nədir? Onu hansı səbəblər törədir? Biz necə müəyyən edə bilərik ki, bizim ətrafımızda olan yaxınlarımız, dostlarımız depressiya vəziyyətindədir? Əgər depressiyaya düşkən olmuşusunuzsa, ondan necə qurtula bilərsiniz? Nə edə bilərsiniz ki, depressiyaya düşkən olmayasınız? E, bu kim mövzular haqqında e, söhbətlər aparacağıq bu günkü videomda. Videoya çəşməmişdən öncə sizdən xahişim kanala abunə olaraq videonu bəyənmənizdir. İlkin olaraq videoya belə başlamaq istəyirəm ki, hər bir kəs zaman-zaman bir narahatlıq, sıxıntı hiss edə bilər. Biz hamımız bəzən işdə olan problemlərimizə görə, ailədə olan anlaşılmazlıqlara görə, maddi cəhətdən çətdiyimiz müəyyən çətinliklərə görə qısa müddətli stresslər çəkirik və elə bilirik ki bu depressiyadır. Əslində isə tam adı ilə bu depressiya sayılmır. Bəs depressiya nədir? Depressiya insanda ətraf mühitün və ya fizioloji dəyişmələrin nəticəsində özünü biruzə verən ruhi e, anomaliya halıdır. Yəni depressiya xüsusilə bir itki və ya xəyal qırıqlığı yaşandıqdan sonra qısa bir müddət davam etdikdə normal bir hal olaraq qəbul edilə bilər. Lakin insan uzun müddət özünün fiziki və ya mənəvi cəhətdən lazımsız hiss edirsə, ruh düşkünlüyü yaşayırsa, bu depressiya halıdır və zamanında aradan qaldırmaq üçün həcmən tədbir görülməsi vacibdir və e, deyə bilərəm ki, qaçılmazdır. Depressiyada olan adamı yemək içmək maraqlandırmır, günəşin çıxmağı, yağışın yağmağı, qarın yağmağı ümumiyyətlə heçnə ona sevinç gətirmir. Bu vəziyyətdə insan kəksizəmsi məyusluq, pərişanlıq hiss edir. Depressiya il, e, illərlə içimizdə yığılan hiss və narazılıqlarımızın, sona qədər yaşanmamış fikir və düşüncələrimizin nəticəsidir desəm yalan olmaz. Depressiyanın ağır forması zamanı insan evə qapanır və heç kəssə görüşmək istəmir. Bütün günü hərəkətsiz uzanır və ilkin mərhələlərdə depressiyalı şəxs məcburi şəkildə də olsa evdən çıxır. Məsələn, işləyibsə işə gedir. Yəni bunu istəməsə belə, istəmirəm, lakin buna et o aşığım buna etməyə məcburam e, düşüncəsi ilə bunu edir məcburi şəkildə. Depressiya infeksiya kimi başqa bir xəstəliyin simptomu olaraq da görülə bilər. E, ancaq 2 həftədən uzun sürməsi, əhəmiyyətli bir çətinlik və funksional çatışmazlıq səbəbi olan depressiv xəstəlik ehtimalı ağla gəlməlidir. Depressiv pozğunluq insanların 10-15 faizində həyatlarının bir dövründə görülməkdədir. İnsanların və cəmiyyətin bu xəstəliyi yaxşı tanımaması nəticəsində çox sayda insanlar depressiyadan əziyyət çəkirlər, hətta iş oyuna çatırcı bəziləri intihara belə əl atılırlar. Ə, e, təs hansı əlamətlər sizdə varsa, siz e, bilə bilərsiz ki, siz depressiyaya düşər olmuşsunuz. Siz və ya sizin ətrafımız, ətrafınızdakı yaxınlarınız. Birinci ən mühüm səbəblərdən biri yuxu pozuntusudur. Və bu sıx-sıx e, yaşanırsa. Yəni yuxusuzluq, gecə tez-tez yuxudan oyanmaq, səhər tezdən oyanmaq, təkrar yata bilməmək və yaxud həddindən artıq çox yatmaq. İkinci yemək problemi. Məsələn, az yemək e, və yaxud e, həddindən artıq çox yemək, yəni normalda e, yediyinizdən qat-qat çox yemək. Və yaxud e, dietata olmadıqları halda 1 ayda ümumi çəkinin 5%-dən çox olmaqla arıqlamaq və yaxud çökəlmək halları e, burda e, yəni sayla bilər. E, və yaxud üçüncü səbəb kimi lazımsızlıq, ümüdsüzlük duyğularını göstərə bilərəm. Məsələn, depressiyaya düşkəl olmuş insanda hər hansısa bir işə yaramadıqlarını düşünürlər. Gələcək ümüdsüz və qaranlıq olur onlar üçün. Depressiya ilə bağlı ümüdsüzlük və kədər hissləri o qədər şiddətli olur ki, xəstələr yaşamağa olan maraqlarını belə itirirlər. Heç nədən zövq ala bilmirlər və bütün günahın özlərində olduğunu düşünürlər. Daha sonra enerji azlığı, özlərini hər zaman yorğun hiss etmək, hər şeyə qarşı laqeyd olmaq, çox pesimist olmaq və ən pis isə ölmək istəməyi. Yəni bəzən hətta intihara belə meyl edirlər dəpressiyanı biz necə düzgün dərk edə e, bilərik? Yəni depressiyanın düzgün dərk edilməməsi bir çox hallarda gətirib depressiyaya çıxardır. İnsanlar bu xəstəliyi düzgün dərk etmədiklərininə görə onun uşaqlarda ola biləcəyi ehtimalını qəbul etmirlər. Bu ehtimalı radd edirlər. Bu isə e, yəni çox pisdir, qaçınılmazdır. Çünki bir çox hallarda valideynlər və yaxud müəllimdən uşağın və ya hər hansı bir yeniyetmənin depressiyaya düşməsi xəbərini eşəndə buna inanmırlar və deyirlər ki, bu ola bilməz. Yəni bu xəstəliyin onlar üçün tez olduğunu söyləyirlər. Ancaq depressiya öz mahiyyətinə görə ruha edilən təzyiqə reaksiya vermək olduğundan yeniyetmələrdə də rast gəlinir. Məsələn, uşaq valideynlərindən birini itirən zaman depressiyaya düşə bilər. Ətrafındakılardan ona məsəl məhəbbət gözlədiyi halda, bunu görmədiyi halda depressiyaya düşə bilər. Bəs yaxşı uşaq və yeniyetmələrin depressiyaya düşməsinə nə səbəb olur? Daha dəqiq desək, Uşaq və yeniyetmələrdə ailədə olan çatışmalar, həmçinin yaxınlarının birinin psix xəstəliyə tutulması, ailədə kobodluqla rastlaşmaq bu xəstəliyə, yəni dürkər olmağa səbəb ola bilər. Və yaxud ali məktəbə imtahana hazırlaşan bir yeniyetmə də depressiyaya düşə bilər ki, bu da cəmiyyətdə çox təsadüf olunan hallardan biridir. Ona görə də uşaqlarda və yeniyetmələrdə depressiyanın olmasını inkar etməyin özü həqiqəti görməməzdliyə vurmaq deməkdir. Üçüncü bujur uşaqların köməyə ehtiyacı vardı. Dəftləşməyə adam axtarırlar, ancaq bu kifayət deyildir. Bu xəstəliyin müalicə yolları müxtəlifdir. Bu gün uşaqlar əcəb dişli yaşlarından müalicə olunmasalar, böyüyəndə çobud, məyus və ümidsiz bir insana çevrilə bilərlər. Baş depressiyə biz düşməyəcək olmamaq üçün nə etməliyik? Depressiyaya düşməmək üçün müxtəlif hisslərini, düşüncələrini, narazılıqlarını bildirmək lazımdır. Buna görə də ünsiyyət çox vacibdir. Ünsiyyət müxtəlif insanlar ola bilər. Dostlarımız, iş yoldaşlarımız, qohumlarımız, tanışlarımız və s. Ailə münasibətlərində kişi və qadın, uşaqlar, yəni bəzən onlar da sözlərlə yarımçıq fikirlərinə görə depressiyaya düşə bilirlər və yaxud nə isə demək istəyirlər, ancaq deyə bilmirlər. E, Diyalog bittiği yerde e, depresiya başlıyor. Risvə e, fikirlərimizi ifadə edərkən biz özümüzü depressiyadan e, çıxmağa özümüz özümüzə kömək olmuş oluruq. E, yəni depressiyadan biz qurtulmaq üçün birinci əsas müalicə üsullarından biri valideynlə müalicədir. Yəni depressiyanın ən yaxşı müalicə yolu budur. Sağlam ailə rabitələrinin qurulması bu xəstəliyin tez bir zamanda düzə çıxarar və onu müalicətməyə e, köməklik göstərir. Valideyn öz uşağına kömək etməlidir. E, onun bütün müvəffəqiyyətlərini təşviq etməlidir ad edir. İşlərinə e, yersiz qarışmamalıdır. Gələcək e, cərak valideynlər icazə versinlər ki, yeni yetimələr inkişaf yolunda möhkəm addımlar atsınlar və onları başqa məsuliyyətlərlə yükləməsinlər. Onlarla söhbət etməyə dəyər verməli və onlarla söhbət etməyə gündəlik proqrama salmalıydılar. Mənsub seçimində geniş fikirli olmalıydılar. Uşaqların da fikirlərinə hörmətlə yanaşmalı, onların da fikirlərini soruşmalıydılar. Bu yolla yeniyetmənin və ya uşağın rohi və psixoloji çətinliklərinin e, müalicəsində onlara çox böyük e, köməkliyət etmiş olarlar və onlar əgər depressiyaya düşürdülərsə, bu yolla o depressiyanın həm səbəbini e, müəyyənləşdirə bilərlər, həm də onların depressiyadan çıxmasına yardımçı ola bilərlər ə e, yani ən mühüm e, üsullarından biri ailə müalicəsidir. Daha sonra psixoloji müalicəninə də göstərə bilərik ki, bu elə bir müalicətdir ki, burada e, psixoterapevlərə müraciət olunur e, və e, həkimlər tərəfindən müəyyən e, psixoloji söhbətlər apararaq dərtlər e, və yaxud problemlər, yəni depressiyaya səbəb olan, depressiyaya e, düşməyə e, səbəb lər araşdırılır ki, hansı səbəblər nəticəsində məsələn, yeyniyitmə depressiyaya düşə bilər olur və onlar üzərində iş aparılır. Daha sonra tibbi müalicəni nümunə göstərə bilərəm ki, e, yəni tibbi müalicə, e, psixoloji və ailə müalicəsindən nisbətən nisbətən az təsirlidir. Ancaq bu növlədə müalicə işə yarayır. E, yəni bu zaman uçu dərmanla müalicə edilir e, və Digər bir müalicə növü idman müalicəsidir. Əgər uşaq və yeniyetmə davamlı olaraq idman edərsə, bədənini formada saxlamağa çalışarsa, daha az qəmgin olmuş olar. E, Psixoloqlar depressiyaya düşmüş 2 qrupu bir-biri ilə müqayisə etmişdi. 1-ci qrupda olan ağır idman növü ilə, 2-ci qrupda olanlar isə yüngül idman növü ilə məşğul olurdular. 1-ci qrupun stressi 2-ci qrupdan az müşahidə edilmişdi. 1-ci qrupda olanlar bədənə daxil olan stress hormonlarının sayına azalır, ancaq 2-ci qrupda stress qəbulu azad buraxılırdı. Nəticədə 1-ci alda qəd sağlam olur və stressə qarşı müqavimət bu cür olurdu. Ona görə də açıq havada idman etmək bu cür xəstəliklərə çox böyük e, kömək etmiş olur. Belə dostlar, bu günkü videomda depressiya haqqında və depressiyaya, e, yəni hansı e, nəyə görə biz depressiyaya düşürük, depressiyaya düşdikdə depressiyadan necə e, qurtula bilərik və sair bu mövzular haqqında e, söhbətlər apardım. E, Ümidvaram video xoşunuza gəldi. E, Vaxtınız ayırıp baxdığınıza görə hər birinizə təşəkkür edirəm.